Ağcabədi rayonunda məktəbə qədər təhsil sisteminə dəstək xarakterli layihələrə start verilib. Bu işi inklüziv təhsil və uşaq inkişaf mərkəzi həyata keçirir. Məktəbə qədər təhsil müəssisələrində dərslər yeni metodlarla təşkil edilir. Mərkəzin əməkdaşları tərəfindən bağçalarda dərslər keçirilir. Dərslərdə uşaqların psixoloji durumu, məktəbə hazırlıq prosesi ön plana çəkilir. Müzakirələr aparılır. Layihə çərçivəsində bu sahədə digər yeniliklərin tətbiq edilməsi də nəzərdə tutulur.